Güney Azərbaycan qurulacaq Turanın özəyidir. Təbriz azad olmayınca Turan qurulmayacaq. Değerli izleyiciler, Kanal 13 efirinden sizlere salamlayıram. Efirde ben Şamimi sizinleyim. Konağım ise keçmiş təhsil naziri, filologiya ilmləri doktoru, Profesör Firudun Cəlloğdu. Firudun müəllim, hoş gördük sizi. Hoş gördük, hoş gəlibsiz. Çok teşekkür ederim Firudun müəllim. Firudun müəllim, Azərbaycan Xalq Cəbhəsi hakimiyyətdə olduğu müddətdə bir neçə ay təhsil naziri olmuşsunuz. Bildiğim kadar hazırda da elmi araştırmalarla məşğulsuz. Keçmiş təhsil naziri kimi bugün Azərbaycan təhsilinin, elminin səviyyəsi sizi qani edir mi? İstəyirəm bir balaca arayış verim. Adətən indiki gənclik məni yəni Elçibəy hakimiyyətinin təhsil naziri kimi tanıyır. Ama bu belə deyil. Mən o hakimiyyətdən öncə mütələb olun vaxtında təhsil nazirinin muavini işləmişəm. Rəhmətli Elçibəy hakimiyyətə gələndə mən artıq baş nazirin muavini idim. Yəni təhsil, səhiyyə, təhsil, elm bunlar mənim kurasiyamdaydı. Sonra bir müddətdən sonra rəhmətli Elçibəy məni atdı da təhsil nazirliyinə və maraqlı budur ki, mənim heç xəbərim yox idi. Oturub axşam televizorda xəbərlərdə eşitdim ki, mən təhsil naziri təyin edeyim. Bir iki ay işlədim orada. O vaxt bir neçə qurumu birləşdirmişdilər. Deməli, Peşə Sənət Məktəbləri bir komitə idi, o nazirli səviyyəsində. Maarif Nazirliyi ayrı idi, Ali və Orta İxtisas Təhsili Nazirliyi ayrı idi. Kağızda bunu birləşdirmişdilər, amma reallaşdırmamışdılar. Mən ora gedəndən sonra bunları birləşdirdim, ixtisarlar filan. Yeni strukturu formalaşdırmışdıq ki, işə başlayaq, təzdən təhsil nazirliyini yarı böldülər. Bizi iflis vəziyyətlə saldılar. Və sonra Elçibəy getdi, Heydər Əliyev gəldi. Bir müddətdə onunla işlədim. Sonra mənim təklifimlə o nazirlikləri təzdən birləşdirdilər və mən nazir olan qurumu ixtisara saldılar. Çünki birləşdi. Mən də təbii ixtisara düşmüş adam kimi o sahədən ayrıldım. Yəni, mənim bu təhsil nazirliyinlə bağımı belə izah eləmək istərdim ki, qoyu təsəvvürlərində yanlışlıq yaranmasın. Yəni, mən təhsillə təhcə nazirlikdə yox, ondan 20 il qabaq təhsillə bağlı adam idim. Yəni, universitetdə, Bakı Dövlət Universitetində. Deməli, aspirantlıqdan da professoruna qədər o mərhələləri keçmişdim. Mən nazir işləyəndə professor idim, elmlər doktoru idim. Yəni demək istəyirəm ki, ömrümün böyük bir qismi, bir 25-30 ili təhsillə bağlı olub. Amma təhsil naziri işləyəndə o vaxt vəziyyət necə idi, indi necədir deyə soruşursunuz deyə bu arayışı verdim. Biz 91-ci ildə, yəni bir iki gün bundan qabaq da bayram kimi qeyd elədiyimiz müstəqillik aktını qəbul elədik. Mən həm də parlamentdə elm və təhsil komissiyasının sədri idim. Sonra təhsillə bağlı qanun hazırladım orada. Onu keçirdim. İlk təhsil qanunuydu. Çox mütərəqqi bir qanunuydu. Demək istədiyim odur ki, müstəqilliyi qazanan sonra, yəni biz Məmməd Əmin Gilin qurduğu dövlətin varisi kimi özümüzü, qurduğumuz dövləti elan elədik və müstəqillik aktına da onu saldıq. Deyəsən, sonra konstitusiyada salıblar, dəqiq yadımdadır. Demək istədiyim odur ki, o yeni qurulan dövlət, o vaxt prezident Ayaz Mütəlibov idi. İndi dövlət
nə bilim, AXC qurdu, dövləti də, Heydər Əliyev qurdu, bu doğrudur. Tarixə baxmaq lazımdır, dünənki tarixdir. Mütəllibovun vaxtında biz müstəqilliyi qəbul eləmişik. Yəni, o vaxtdan başlayır. Təxminən adam da bir il nazir oldu. Mən də həmin dövrdə təhsil nazirinin mavini idim. Yəni, o işlərin içində olmuşum. Amma Mütəllibov çox islahata gedə bilmirdi. Çünki o, kommunist təfəkkür bir insan idi. Amma Elçin bəy hakimiyyətə gələndən sonra, daha doğrusu AXC hakimiyyəti ələ alandan sonra bir il bir islahatlar dövrü kimi dəyərləndirilə bilər təhsillə bağlı. Həmin dövrdə, yəni mən o sahanın içində olduğum üçün bəzi şeyləri daha dəqiq bilirəm. Biz var gücümüzlə başladıq təhsildə islahat, hər tərəfdə islahat gedirdi. Təhsildə isə, deməli biz nə edirdik? Proqramları, yeni proqramları hazırladıq, yeni dərsliklər. O bir ilin içində 80-ə yaxın dərsli hazırladıq. Bu bilirsiniz nə deməkdir? Bu 30 ildə 30 yeni dərsli hazırlaya bilməyiblər. Bir ildə 80 dərsli. Onun proqramını yazmaq, müəlliflərini tapmaq. O vaxt onun ən azı 40-ını, 50-sini də zad elədik, çap elədik. Təsəvvür eləyin, Respublikada mətbələrin gücü çatmadı ki, onların hamısını çap eləsin. Mənim mavinim var idi, Ədalət Tarixçədə, o məşğul olurdu bu dərsliklərlə. Kitabların böyük bir qismini apardı, Rusiyada çap elətdirdi. Yəni, ölkədə çap imkanı çatmırdı bizlə ayaqlaşsın. Deməli, dərsliklər ilə sonra ilk dəfə 81-ci ildəki Latin əlifbasını bərpa elədik. Daha doğrusu yeni əlifba idi, çünki qəbul elədiyimiz əlifba ortaq türk əlifbası idi. Bütün türk alimləri ilə yığışıb bir yerdə onu qəbul eləmişdik. Nazirlik başladı dərslikləri həmin əlifba ilə çap eləməyə. Artıq 10 il keçəndən sonra 10-cu sinifi qutaran uşaqlar o əlifbada yazıb oxuyurlar. Yəni o dövrün gənclərinə baxsanız, o dövrdə o hazırlıq getdi. Bunu niyə deyirəm? Çünki o birisi türk respublikalarındakı hələ bugünə qədər çoxu keçməyib latına. Bundan sonra keçəcəklər. Hələ bir 10-15 ildə onun altını çəkəcəklər. Bir fikir verirsiniz, 90-cı ildən 50 il sonra o birisi ölkələr gəlib bizim mühitimizə çatacaqlar. Yəni, biz vaxtında islahatlar apardıq. Yudum, mən özür istəyirəm. Bugün təhsilin səviyyəsi sizi qani edirmi? Əsas bugün üçün vacib sual budur ki, məsələ, diqqət edirsinizsə, bir sıra məktəblərlə bağlı çox ciddi ittihamlar var. Bəzi məktəblərin direktorlarının səs yazıları yayılır, rüşvət istəməsindən bağlı. Bu kimi hallar nəyənlə qədərdir? Ölkədə də rüşvətə qarşı, korrupsiyaya qarşı mübarizə aparıldığı qeyd olunur. Niyə məktəblərdə rüşvətin kökü kəsilmir? Bilirsiniz, biz elə bir sistemdə yaşayırıq ki, bu sistemdə demək olmaz ki, ancaq təhsil sahəsində rüşvət var. Bütün sahələrdə var. Yəni, bu, bütün sahələrdə olan bir xəstəliyi bir sahədə müalicə eləmək mümkündür. Çünki ölkədəki nazirliklər, idarələr, məsələlər bir-biri ilə zəncirləri bağlıdır. Yəni, səhiyyədə varsa, nə bilim, iqtisadiyyatda varsa, kömrükdə varsa, təbii burada da olacaq. Bu sistemin bəlasıdır, təkcə təhsil sahəsinin bəlası deyil. O niyə olur? Onun da səbəbini izah edeyim. Deməli, Yaqub Məmmədovun vaxtında prezidenti gələcə deyirdi. Mən bir siyahı tutdum, onunla məsləhətləşdik və təklif elədim ki, müəllimlərin maaşını 3 qat artıraq. Sonra müəllimləri kommunal xərclərdən azad eləyək. Niyə? Çünki müəllimin maaşı az idi o 90-cı illərdə. Kişi müəllimlər məktəblərdən çıxıb gedirdilər. Doğrudur, xatırlayıb. Yəni, dedim, bunlar geçsə məktəb dağılacaq, məktəb, orta məktəbi
çiğnində daşıyan əsas kişi müəllimlərdir. Və onların qadınlardan çox olmağı daha müsbət aldı. Bu da müəllim idi. Allah ömrünü uzun eləsin, də durur. Və mənlə razılaşdı ki, neyniyək dediklərimi Maliyyə Nazirini çağırdı, bir yerdə məsləhətləşdik. Mən hətta 5 dəfə deyirdim müəllimlərin maaşını alırsın. Nazir dedi ki, büdcədə imkan yoxdur. Nəsə, Yaqub müəllim fərman verdi. 3 il, ya 4 il o davam elədi. Yəni, o dövrdə ailəsində müəllim olanlar bunu yaxşı xatırır. Təzdən o məktəbdən gedən kişi müəllimlərin çoxu qayıtdı məktəbə. Bunu deməkdə məqsədim nədir? Müəllimin maaşı bütün məmurların maaşından çox olmalıdır. Biz bunu o vaxtki təhsil qanuna da saldıq. Niyə? Çünki bütün cəmiyyət müəllimin əlindən gəlir keçir. Müəllimin əli təmiz olmalıdır ki, cəmiyyət də təmiz olsun. Əgər müəllimə sən belə yanaşacaqsansa, onun da cavabı sənə belə qayıtacaq. Bu mənada müəllim sənətini hörmətdən düşməyə qoymaq olmaz. Ancaq bugün çox hörmətdən düşüb müəllim sənəti. Burada mövcud hakimiyyətin rolu nə dərəcədədir müəllimin reputasiyasının zədələnməsində? Bu sualın cavabı ayrı olmalıdır. Bu respublikanı idarə edən kəsimin ən azı 50-60% 5-ci kolon üzvləridir. Onlar bilərəkdən bunları eləyirlər. Bir nəfər döyür götürüb atarsan, iki döyür götürüb atarsan, 5-ci kolonun adamlarıdır. Bunların çoxunda tanıydıq, cəmiyyət də tanıyır. Mən nazir işləyəndə neçəsini orada təmizlədim. Bir-bir eşələyib, mühəndisdirdim, təmizlədim buranı. Bu məsələ, yenə təkrar edirəm, bir nazirlik söhbəti deyil. Yəni, müəllimin belə səviyyəcə aşağı düşməsi, Əslində, Xruşovun vaxtından başladı bu sistemdə. Xruşova qədər müəllimlərin maaşı çox yuxarı idi. Ən cəmiyyətdən hörmətli adamlar müəllimlər idi. Xruşovun vaxtından artıq başladı müəllimlərin maaşı və nüfuzu aşağı düşməyə. Və bizim dövrümüzdə də burada əyalət olduğu üçün, SSR-nin bir əyalət olduğu üçün, oranın uzantısı kimi, burada da o sürətli davam elədi. Və bugün də davam edir. Amma o bir illik, il yarımlıq müddətdə dediyim kimi biz müəllimlərin nüfuzunu qaldırdıq. Müəllimlərin səviyyəsi niyə aşağı düşüb? Çünki universitetlərdə verilən dərslərin keyfiyyəti aşağıdır. Müəllimi kim hazırlayır? Ali məktəb. Təbii. Ali məktəbin hazırladığı zəif kadr müəllim, Orta məktəbdə bu işləri görəcəkdir. Yəni, oradan gəlir, bəli, oradan gəlir. Və oradan da məktəbi qutarıb gəlib müəllimliyi oxuyan, təzdən ora qaydanda artıq bu ikinci qat mənfi çalarlarla qaydır ora. Bu mənada məktəblərdə bu negativ halların olması, Yəni, bu cəmiyyətdə normal, dair üçün mümkün deyil. Bunun qarşısını alınmaq üçün bütün sistemi dəyişmək lazımdır. Təhsil sistemini dəyişmək lazımdır. Çünki biz artıq 21-ci əsrə keçmişik. Bu əsr texnologiya əsridir. Bu əsr keçən əsrdən tamam fərqlənir. Ona görə keçən əsrdəki təhsil sistemi bu əsrdə özündə olmayacaq. Bu əsrdə bütün təhsil sistemini dəyişmək lazımdır, proqramları dəyişmək lazımdır. Lazımsız yüklərdən şagirdləri, tələbələri azad eləmək lazımdır. İstiqaməti elə götürmək lazımdır ki, texnologiyasıdır. Bu da ağıllı insanlar hazırlamaq lazımdır ki, gələcəkdə yaşaya bilsinlər, işlərini qura bilsinlər, ölkəni irələ apara bilsinlər. Bu sistemdən mümkündür öyle. Amma bilirsiniz ki, akademiya ləğv olundu. Akademiyanın nəzdində olan bir sıra institutlar Elm və Təhsil Nazirliyinin tərkibinə keçdi. Təhsil Nazirliyinin adı Elm və Təhsil Nazirliyi oldu. Bu islahatlar bir nəticə verməyəcəmi sizcə? İnanmıram nəticə versin. İnanmıram. Niyə? Çünki iki çürümüş sistemi birləşdirib bir sağlam sistem yaratmaq mümkün deyil.
Hər şeyi sıfırdan başlamaq lazımdır. Bu elm və təhsil nazirliyi məsələsi mənim ideyamdır. O vaxt, yəni mən tələbə qəbulu komissiyasını yarattım, başnazirin mavunu olandı, elə mənim kabinetim tələbə qəbulu kimi idi. Sonra Ali Atistasiya komissiyasını yarattım. Üçüncüsü də elm və təhsil sistemini birləşdirmək qərarına gəlmişdim. Bunu rəhmətli Çibəyə izah elədim, o da razılaşdı. Mən həmin dövrdə Amerikaya getdim. Qaydanda gördüm artıq ora elm təhsil komitəsi adında bir komitə düzəldi. Birini də gətirib qoyub ora. Dedim, qardaş, mən bunu demirdim. Mən böyük islahatdan söhbət aparırdım. Sonra da o ləğv olundu deyəsən, Heydər Əliyev vaxtdır. Bu ideya nədir? Bu medalın bir üzü təhsildir, bir üzü elmdir. Yəni, bir medalın iki üzüdür. Bunları ayırmaq düzdür. Bax, xarici ölkələrdə, inkişaf eləmiş ölkələrdə də bu, təhsillə elm bir yerdə. Amma özü istəyəm, deyirsiniz ki, ikisi də çürmüş sistemdir. Bunu nə ilə ispat eləyəsiniz, daha aydın izah edəsiniz? Oğlum, bəq elə sizin sualı onunla bağlıdır ki, təhsil niyə çürüyübdür? Bugünə düşübdür. Əgər sual versəniz ki, elm niyə bugünə düşüb, onu da izah elədim ki, elm niyə çürüyüb artıq? Azərbaycanda elm sıfır deyə bilmərəm, çünki bizim gözəl alimlərimiz var, bəzi elm sahələrdə inkişaf var. Amma bütövlükdə götürəndə akademiya sistemi çürüyübdür. Çürüyübdür, məhsul ortalığa qoya bilmir. Bu boyda akademiya 45-50 ildir, mövcuddur. Bir dənə Nobel mükafatı layihə hazırlayıb ortalığa çıxartmıbsa, bunun işi bəllidir. Bu mənada iki çürümüş, kiflənmiş daha doğrusu, kifatmış qurumu birləşdirib sağlam qurum düzəltmək mümkündür. Hər kişini sıfırdan başlayıb islah eləmək lazımdır. Firudun müəllim, təhsil nazirliyində bilirsiniz ki, bir neçə təhsil naziri dəyişirildi. Son təhsil naziri, hazırda fəaliyyətdə olan elm və təhsil naziri Emin Əmrullayevin fəaliyyətini necə dəyərləndirirsiniz? Bu sistem ümumiyyətlə bir çürümüş sistem hesab edirsiniz, maraqlı fikirləriniz. Allah, divarın o tərəfində Emin yaşayır. Yəni, divar qonşusu yox. Cavan oğlan da işləmək istəyir. Mən təhsillə maraqlanmadığım üçün konkret deyə bilmərəm hansı istəyir taparır, neynir. Amma görürəm, adam işləmək istəyir, düzəltmək istəyir. Və ona kömək eləmək lazımdır. O, ətrafına mütəxəssisləri yığıb bu istəyir aparmalıdır. Amma müəllimləri tez-tez qınağa çəkir ki, şaftalı, asfalt kimi sözləri düzgün yaza bilmirlər deyir müəllimlərin əksəriyyəti. Bu da cəmiyyətdə, sosial şəbəkədə ciddi etiraz olur. Bu müəllimləri sizcə aşağılamaqdır, yoxsa necə? Yox, adam düz deyir. Bəyək, mən dediklərim təkrar edirdi adam ki, yəni bir çürüyübdür sistem. Çürü sistemdə də sağlam, mütəxəssis çətin yetişər. Nəinki müəllim? Profesorlara sən sual ver, o suala fərqli cavab verə bilməyəcəksin. Səviyyə odur. Götürüb, verib akademiya falan keçə, akademik. Qardaş, bu əvvəllər akademik adını almaq üçün hansı mərhələləri keçmək lazım idi, elmdə hansı yenilikləri gətirmək lazım idi, nə qədər mütəxəssis hazırlamaq lazım idi ki, o ad alsın. İndi Ramiz Mehdiyev oturubdu, bütün qovum əqləbələrinə, buna da akademik, buna da elm olur. Ümumiyyətlə, bu xalq artistidir, akademikdir, nə bilim, bu cür xalq yazıcıdır, bu cür adları ləğv vermək lazımdır. Bu cəmiyyətdə sağlam mühitə mane olur. Yəni, yazıçıların içindən bir 5-6-sını seçib, obüslərlə fərqləndirmək, nə bilim, alimlər içərisindən 5-6-sını seçib, obüs alimlərdən fərqləndirmək. Özü də o seçim gerçək olsa, yenə cəhənnəm. Hamısı qohum bazlıqla, yerli bazlıqla, nə bilim, rüşvətlə olunan şeylərdir. Nə qədər indi xalq artisti var, küçə
şu adamları küçede okuyan, tokanada okuyanları getirip halka istediler. Flora Kerimova 50-60 yıldan sonra Xalqarslı adı aldı. Şövkət Ələkbərova Xalqarslı idi. İndiki Xalqarslı ilə onları yanaşı qoydu. Niyə verirlər sizcə o indiki adamlara dediyiniz ki səviyyəcə çox aşağıdırlar? Nədən ötəri verirlər o cür adamlara adlar bəs? Qardaş bəs, çürümüş sistem ona görə deyirəm də. Prezident aparatında oturubdu 5-ci kolon nümayəndəsi. Bu yandan rüşvət alır, pul alır o adları verir. Pulları adları verir, həm də o 5-ci kolonun işini yerinə yetirir. Cəmiyyətdə bu pozğunluğu, bu çürürlüyü yaradır. 5-ci kolon deyəndə Rusiya pərəst insanları nəzərdə tutursunuz yəni? Tək Rusiya pərəstdir. İranın da, ermənilərin də, Rusiyanın da, Azərbaycanda agenturası var. Və bunları bəzən biz çox milli bir adam kimi təqdim olunur. Amma eşəliyəndə görürsən ki, ora işləyir. Prezident aparatını dedim, o humanitar şöbə. Neçə illər orada oturan xanım bu işləri gördü, o dediyim işləri o görürdü. Fatma Abdullazadə. Əlbəttə, əlbəttə. Sonra da qovdular. İndi maraqlı bir his nədir? O 5-ci kolon üzvlərini çıxardırlar. Onu yerinə gələndə görürsən ki, onun işini təkrar edir. Belə qəribə bir sistemdir. 5-ci kolon ümumiyyətlə ölkədə biraz öncə qeyd etdiniz ki, bir 50% var. Bu 5-ci kolonun ölkədə bu qədər çox olmasının kökündə nə dayanır? Kökündə o dayanır ki, biz deməli Azərbaycan iki yerə ayrılan gündən bu iş Kuzey Azərbaycan Rusiyanın ki tərkibinə keçdi. O gündən bugünə qədər Rusiya burada öz kadrlarını hazırlayıb yerləşdirirdi. Bu Rusiya bəllidir. Həmin çağdan da, yox, 1925-dən də İran dediyimiz yerdəki türklərdən hakimiyyət keçdi farslara. O gündən də həmin o fars rejiminin agenturası burada hazırlığına gəlir. Ermənilər də tarix boyu bizdən düşmən olublar. Özü də bu 90-cı illərdən artıq bu açıq müstəviyyə keçdi, müharibəyə keçdi. Onların da adamları var. Onlar da burada hansı adamlarla istifadə edir? Onlarla qohum olanlar. Birinin nənəsi ermənidir, birinin anası ermənidir, birinin arvadı ermənidir. O əlaqələrlə hazırlanır. Yəni, üç müxtəlif qurumun burada hazırladığı kadrlar var. Bak, görmədiniz, bizim o şanlı ordunun 44 gündə gördükdən nələr elədi. O ordunu içəridən dağıtmaq üçün tərtər hadisəsini törətdilər. O törədən kimlərdir? Həmin 5-ci kolonistlərdir. İndi orada 5-6 adamdır. Bugünə qədər onları tapıb cəzalandırmırlar. Amma nə qədər bizim o döyüşən əskərlərimizi əziyyət verdilər, zülüm verdilər, öldürdülər. Kim elədi onu? Bunu Yapon gəlib eləmədi ki. Təbii. Bunu həmin o orduda olan 5-ci kolon özü də çox yuxarı eşelonda olanlar. Elə yandan söz düşmüşkən bu agentura sistemindən qeyd etdiniz ki, hər üç ölkənin agentura sistemi var Azərbaycanda. Bu günlərdə bilirsiniz ki, Firudin müəllim, İranda çox gərgin vəziyyət yaranıb. Daha doğrusu sentyabrın 16-sından bəri etirazlar davam etməkdədir. Bu etirazların bir nəticəsini görürsünüzmü? Bilirik ki, siz həm Quzey, həm də Güney Azərbaycanın tarixi ilə bağlı da ciddi araşdırmalar aparırsınız, monografiyalar yazırsınız. Yəni, bu etirazların bir nəticəsi olacaqmı? Quzey ilə Güneyin birləşəcəyi tarix yaxındımı sizcə? Bu 21-ci əsr başlayan günü mən bir intervlərin birində dedim. Dedim, bu əsr Türk əsridir. Bu 21-ci əsr Türk əsridir. Sadəcə ağıllı olub, işləri elə aparmaq lazımdır ki, Turan qurulsun və bu Turanın içində olan dövlətlər xoşbəxt yaşasınlar. Və o olacaq, yəni o mənim arzum yox, öngörümdür. Və görürsünüz, 20 ildən sonra artıq
Türk ölkələrinin birləşmə söhbəti gedir falan. Bu İran deyilən yerdə də bu son olaylar başlayandan bir iki gün sonra yenə intervyuların birində dedim. Soruşdular ki, bu nə ilə nəticələnəcək? Dedim ki, bu olay yəni bir bölgədə deyil. Bütün İran ərazisində müxtəlif millətlərin iştirakına, hətta faşistlərin iştirakına bir rejimə itirazdır. Yəni bu olayın məqsədi deyək ki, nə isə qurmaq deyil. Sadəcə etirazlarını bildirirlər. Bu hakimiyyətə, rejimə etirazlarını bildirirlər. Bu da o deməkdir ki, bunun sonu get-gedə sönəcək və yaxud da bu rejim, qəddar rejim bunu yatırdacaq. Bunun ayrı qadiyyatı. Yəni, burada nə isə qazanılacaq gözləmək olmaz. Çünki bu hərəkətin istiqaməti ora gedir. Elə də oldu, bir iki gündür və ərtəsi də deyirsiniz ki, artıq sönmə üzrə gedir. Yəni, bu öngörüləri vermək üçün münəccim olmaq lazımdır, alim olmaq da lazımdır. Sadəcə hadisələri təhlil eləmək lazımdır və olayların hansı ölkədə, hansı millətin içində getdiyini bilmək lazımdır. Bu mənada sualınızda çox maraqlı bir detal var ki, yəni İran ərazisində, İranla bağlı tarix haqqında məndə olan məlumatlar biraz fərqlidir. Çünki tarix dərsliklərində, orta məktəbdə, ali məktəbdə İranla bağlı, İran ərazisində bağlı məsələlər tamam tərsinə verilir. Mənim baxışım ondan fərqlidir. Bir də bir gerçəklik var da, son min ildə o İran deyilən xəritəni gətirin gözün qabağına. Son min ildə orada müxtəlif imperiyalar olubdur. Hamısı da Türk imperiyası, Azərbaycan imperiyası. Eldənizlərdən tutmuş, yəni Hürrəkid xanın Üzübəri, ondan da qabaq Səlcuqlar dönəmi. Sonra gəlir Ağqoyunu, Qaraqoyunu, Səfəvilər, Afşar, Qacar. Hamısı Türk. Bəli, Türk əsli. Özü də xəritələrə baxın, Əfqanistan, Tərbə. Çox böyük əvəzlərə hat idi. Min ildir bu Türkiyə dövlətidir, Türk dövlətidir. Nə oldu? 1925-də İngilislərin oyunu ilə Qacarlar hakimiyyətdən uzaqlaşdırıldı, hakimiyyət verildi Farslara, Pəhləvilərə və bugün də o davam edir. Əslində, o ərazi çox maraqlıdır. Yəni, bu olayların tarixi çox qədimləndi. Həmin ərazilər, deyək ki, Mada dövründə, bunu kitablarda media yazırlar, yanlışdır o, Mad boylarının qurduğu dövlətdir, Mada. Mada dövləti Türk dövlətidir. Deməli, dövləti qurduğu, ondan da qabaq Man dövləti var idi biraz yuxarıda, yəni indiki Güney Azərbaycan əhatə edən yeri. Türklərin dövlətidir. Mad dövlətinin son hökmdarı qızını verdi bir farsa, o Farsdan doğulan Kuruş hakimiyyəti əlinə aldı. Deməli, türklər bütün o ərazini avtomatik verdilər Farslara. İki əsr o Farslar oranı idarə elədi. İki əsrdən sonra İskəndər gəldi, onları dağıtdı, Selevki dövlətini qurdu. Bir iki əsrdən sonra o dövləti də yenə türklər, türkmənlər, saqalar, onlara part deyirlər, part dövləti. Onları qovdu, təzdən yenə Türk dövləti yarandı, Ərsaqlar dövləti. Bu Ərsaqlar yenə bir, üç oradan, iki buradan, bir, 400 ildən sonra təzdən o hakimiyyəti verdilər Sasanilərə, Farslara. Fikir verirsiniz, bu ərazidə həmişə yönətim dəyişir. Bizimkilər dövləti vurub, hazır dövləti veriblər bunlara. Bu son İran rejimi də eyni sxemləndir. Bizim Qacarlar Türk dövlətini avtomatik olaraq verdilər onlara. İndi gəlirəm İran sözünə. Söz qılıçdan kəsərlidir, xalq deyimi var. Bəli. Hər bir sözün
anlamında çok büyük mənalar var, onları bilmek lazımdır. İran sözü. Bugün hamı İran deyir, biz de hərdən çarşıb elə İran deyir, İran deyir. İndi mən bəzən, mən başqalarda İran adlanan, yəni qondarma adlanan ölkə deyirik. Bugün araza qədər ərazilər İran adlanır, düzdür. Amma bir deyək ki, 50-60 il bundan qabaq elə şey yoxdur. İran, Fars körfəzinin yanında balaca bir yayların adıydı İran. Ərazinin böyle. Hə. O da hardan gelmişti? Afganistan'dan, araya bölgesinden, Fars'tan oraya gelmişler. Oraya İran deyirdiler. İran orada. Hakimiyet Fars'lara keçenden sonra 25. ilde 35-40. İllerde İran şahı bütün dünya devletlerine müracaat elədi ki da bu əraziyə İran deyin. Bu devletin bütün ərazisine. Devlette de demedi. Bir de 58. illerde bir de resmi müracaat elədi ve xeritelere İran yazdırdılar. O günden bu İran sözü geldi, çıxdı bura. İndi de kitablarda yazırlar Fars rejimi təbliğ edir ki, elə bu qədimdən bu Farsların ölkəsidir, İrandır. Halbuki tarix böyük Türk ölkəsidir ona. Amerika bu yönetimi değişip İran adlanan bu ərazinin adını dəyişə bilər mi? Belə bir masaya deyilənə görə qoyulması ehtimalı var ki, İranın adının da yönetiminin də dəyişdirilməsi. O biraz şöyle şekilde olabilir. Ben ona inanmıram. Yani o Amerika orada oturup burada ad değişebilmez. Burada adı necə dəyişmək istəyirlər, hansı məqsəddən dəyişmək istəyirlər, onlara baxmaq lazımdır. İndi gəlirəm Azərbaycan adına. Deməli, Məmməd Əmənqeyl, o demək, xaratik dövləti quranda dövlətin adına nə dedilər? Azərbaycan dedilər. Həmin gündən İranda yönətimin, İran yönətimin də qarına bir azar düşdü. Baxmayaraq ki, qacarlar edəli. Düşdülər Məmmədəm üstünə ki, ora Azərbaycandır, əsil Azərbaycan bu yanda da arazdan aşağı, siz buranın bir əyaləti olubsunuz. Yəni, Qacar dövlətinin son 15-20 illərində bir farslaşma sevgisi var idi onlarda. Ona görə farslar hakimiyyətə gəldi. Niyə Azərbaycan sözünə belə antipatiya yaranıb olardı. Çünki bilirlər ki, gerçək tarix Azərbaycan adı Dərbənddən Əfqanistana qədər olan o bəyək sayıdığım dövlətlərin qurduğu ərazidir. Ehtiyat edirlər. Hə. İkinci bunlar neynədir? 25-ci ildə, 1924-25-ci ildə bir kəsrə vardı, bir başdan xarab var idi. Yaxşı alım idi, amma onu yoldan çıxartdılar ki, sən yaz Azərbaycan sözündəki Azər Fars sözüdür. Bu Farslara aiddir. Azərlər. Yəni, Azərbaycan sözünü də onlardan alaq. Özünküləşdirir. Hə, alaq. O başdan xarab da yazdı. Yəni, deyirlər, bir dəli quyuya aşaqdı, yüz ağırlı çıxardı. 100 ildir mənim kimilər o sözü oradan çıxarda bilmirik ki, qardaş, bu məqsədli şəkildədir. Məqsədli şəkildə atılıb ki, Azərbaycan sözünü farslaşdırsınlar. Bir qanadla atrapatın deyirlər, bir qanadla da od yurdum, Azərlə bağlayırlar fars sözü kimi. Halbuki fars dilində 3 Azər sözü var, 3-ü də fars dilindən başqa dildən keçib. Bu elmi söhbətini çox genişləndirmək istəmirəm. Demək istədiyim nədir? Bak, görürsünüz, İran sözü ilə neynədilər, şurlara nəyə oturdular. Azərbaycan sözünə qarşı 100 ildir müharibə aparırlar. Niyə? Çünki sözün altında böyük tarix var. Bu mənada İran deyilən məmləkət dağılacaq. Bunun ayrı nəticəsi yoxdur. Nə tər ki, əvvəllər deyirdi ki, Rusiya dağılacaq. Görürsünüz, gözümüzün qabağında artıq dağılmağa doğru gedir.
20 ildir deyirik İran dağılacaq. Bugün dağılmasa da sabah dağılacaq. Bundan kaçış yolu mümkün deyil. Çünkü çürük bir rejimdir. Bu mənada bizim İrana baxışımızda əsas bizim istədiyimiz nədir? Güneydən soydaşımız var. Onların taleyi bizi maraqlandırır. Yəni bu son olaylarda onlar da qalxdı, iştirak elədilər. Amma təşkilatlana bilmirlər. Çünki təşkilatlana bilməsələr, bu istəklərinə nail olmayacaqlar. Hər dəfə qalxacaqlar, döyüləcəklər, tutulacaqlar, öldürüləcəklər, gene soyacaq. Mütləq təşkilatlanma lazımdır. İkinci məsələ odur ki, bu elə bir rejimdir indi ki, oradakı rejim. Dünyada belə rejim yoxdur. Ölkədə əhalinin çoxu türkdür. Amma deyirlər türkçə danışma, türkçə yazma, türkçə məktəbin olmasın, üniversitetin olmasın. Yəni bu da o əclaflığın son nöqtəsidir. Bu mənada mən o vaxt nazir olan dönəmdə çalışırdım ki, oradan əl altından da adamlar gətirib burada oxudaq, gəncləri. Hazır mütəxəssis kimi qayıtsın oradan. Bir təxminən 10 nəfərə qədər eləyə bildim. Çox maraqlı məsələlər var. Yəni, bunların üzərində detal-detal dayanmaq lazımdır ki, dinləyicilərə də aydın olsun ki, biz nə fikirləşirik, hansı yolu göstəririk. Mən məsəl üçün Güneyin qurtuluşunu milli kimlikdə görürdüm. Ki o 40 milyon əhali özünü tanımalıdır. Milli kimliyini bilməlidir, öz tarixini bilməlidir. Ona görə mən rəhmətli Zöhd abi bu işi görürdüm. Getdi İranda iki cilt kitab da yazdı. Bunları aldı. Sonra onu evində qeyb öldürdülər. O işi mən davam elətdirdim. Necə? Bir 4 il telekanalla canlı bağlantı qurdum. 2 saat danışırdım, 1 saatda sual cavab, nə sual verirdilərsə. Öyə də çox baxan çox olurdu. Amerika, Türkiyə, Avropa, Rusiya, bura, Güney. O 4 ildə özdə canlı veriliş aparmaq çətindir. Çətindir, böyle. Deməli, 3 saat 4 ildə, hər dəfə 3 saat, 3 saat verilişlər apardım. Xeyli dəyişiklik yarandılardı. Yəni, 4 ildə onların məsələlərə baxışı tamam dəyişə bildim. Deyək ki, əvvəl başlayanda onların verdiyi sualla... Siz hansı kanalda üstəyəm apardınız? Günas TV-də apardım, onu Günas TV-də apardım. Məsəl üçün, əvvəl-əvvəl sual verəndə deyirdilər ki, ağa, biz İranlı yox da, amma o 4 ilin sonlarında deyilən sual, ağa, bizi yaman alladıblar bu köpək sual. Dədik ki, deyirsən, bu zeynlərdə də həmin o dövrdə yetişən gənclikdir ki, milli hisslər özlərinə qayıtdı, kimliklər tanıdı ki, çıxırlar stadionda 70 min, 50 min, hamısı birdən biz ara İranlara, biz Türkiyə. Bu şuarı hamısı birdən can Azərbaycan. Yəni, o milli şuur orada artıq uyanıqdır. Sadəcə təşkilatlanmaları lazımdır. Ağıllı təşkilatlar qurmaq lazımdır ki, onsuz da dağılacaq İran. Amerikanın bir planı var, deyək ki, Ərəbistanın bir planı var ora qarşı. Bizim öz istəklərimiz var. Ora mütləq dəyişəcək, amma ona hazır olmaq lazımdır. Yəni, Güney Azərbaycan qurulacaq Turanın özəyidir. Təbriz azad olmayınca Turan qurulmayacaq. Həm coğrafi baxımdan, həm tarixi baxımdan Turan Təbrizdən başlamalıdır. Təbriz milli dövlət olmalıdır ki, həm sağa, həm qüzeyə, həm doğuya bu uzantı gerçəkləşsin. Və mən o yazdığım kitablarını da, bilirsən də, adını qoymuşam.
Urmu diyarası. Yani Urmu gölü mərkəzdədir, Turanın mərkəzindədir. Bu mənada mən nikbinəm. Bu yaşımda olmağıma baxmayın, mən çox nikbin baxıram bu işlere. Təbii çətin olacaq, ağır olacaq. Yəni Allahın bu Dağlıq Qarabağ balaca ərazidə onu qaytarana qədər 30 il biz gözləyəsi olduq. Amma 44 gündə qaytardıq. Turan da belə gecikə-gecikə qurulacaq, amma birdən qurulacaq. Mən buna inanırım. Çox sağ olun, təşəkkür edirəm, Firdin mənim. Mən təşəkkür edirəm.